Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. AzTV xəbər izləyirsiniz. Studiyada Samirə Mustafayevadır. Azərbaycan və Ermənistan arasında sərhəddə Azərbaycanın baş nazirinin müavini Şahin Mustafayev və Ermənistanın baş nazirinin müavini Mühir Qriqoryanın sədrliyi ilə iki ölkə arasında dövlət sərhədinin delimitasiyası üzrə dövlət komissiyasının və Ermənistanla Azərbaycan arasında dövlət sərhədinin delimitasiyası sərhəd təhlükəsizliyi məsələləri üzrə komissiyanın 6-cı görüşü keçirilib. Bu barədə Xarici İşlər Nazirliyi məlumat yayıb. Cənubi Qafqazda sabitliyin və uzunmüddətli sülhün bərqərar olmasının ən yaxşı təminatı 2020-2022-ci illər arasında bağlanmış üç tərəfli razılaşmaların icrasının tezliklə bərpa olunmasıdır. Bu açıqlama ilə Rusiya Xarici İşlər Nazirliyinin nümayəndəsi Mariya Zaxarova çıxış eləyib. Cənubi Qafqazda sülhün ən yaxşı təminatı Azərbaycan, Rusiya və Ermənistan liderlərinin əldə etdikləri üçtərəfli razılaşmaların prinsiplərindən istifadə edilməsidir. Bu razılaşmalara Bakı və İrəvan arasında barışıq üçün alternativ olmayan yol xəritəsi, eləcə də ölkələr arasında sülh sazişinin hazırlanması daxildir. Növbədən kənar prezident seçkilərlə əlaqədar Azərbaycandan kənarda yaradılmış seçki məntəqələrinin yerləşdiyi ölkələrin siyahısı açıqlanıb. Xaricdə olan Azərbaycan vətəndaşları 37 ölkədə təşkil edilən 49 seçki məntəqəsində səs verəcəklər. Səs vermə həmin ölkələrdə yerli vaxtla saat 08:00-dan 19:00-a qədər keçiriləcək. Məntəqələrin yerləşdiyi diplomatik nümayəndəlik və konsulluqlar İtaliya, Koreya, Qazaxıstan, Qətər, Qırğızstan, Latviya, Litva, Belçika, Birləşmiş Ərəb Əmirlikləri, Böyük Britaniya, Çin, Çexiya, Estoniya, Fransa, Gürcüstan, İordaniya, İspaniya, İsveç, İsveçrə, Niderland, Özbəkistan, Pakistan, Polşa, Almanya, Amerika Birləşmiş Ştatları, Avstriya, Səudiyyə Ərəbistanı, Türkiyə, Türkmənistan, Ukrayna, Yunanistan, İran, Belarus, Moldova, Macaristan, Rumıniya və Rusiyadadır. Bir ölkənin gələcəyi üçün ən əsas mərhələlərdən biridir prezident seçkiləri. Çünki nəticədə sadəcə bir dövlətin deyil, bir xalqın və bu ölkədə yaşayan böyüyündən kiçiyə hər bir şəxsiyyətin gələcəyi müəyyənləşir. Bunlarla paralel, bu ilki növbədən kənar prezident seçkilərinin digərlərindən fərqli və xüsusi edən bir məqamı var. Süjetdən biləcəyik. Füzuli şəhərində Azərbaycanın üç rəngli bayrağı qaldırıldı. Azərbaycan bayrağı Ağdam şəhərində dalğalanır. Azərbaycan Respublikasının dövlət bayrağı Kəlbəcər şəhərində dalğalanmaqdadır. Biz söz veririk ki, bütün işğal olunmuş torpaqlarımızda üç rəngli bayrağımız dalğalanır. Onlar sözlərini tutdular. Bugün məğrur bayrağımız bütöv Azərbaycanda dalğalanır və hər kəs onun kölgəsində vətənin gələcəyi üçün ən önəmli addım atmağa hazırlaşır. Elə o bayrağı sancanlar da. Bugün Xankəndinə kimsə səs verəcəksə, bu bizim üçün ən böyük şərəfdir. 30 illik taleyini dəyişmək üçün can verməyə hazır olduğum vətənin taleyində həll edəcəm. Bunu düşünmək belə necə böyük bir məsuliyyət olduğunu dərk etməyə bəs eləyir. Bu ilki prezident seçkilərini öncəkilərdən fərqləndirən əsas məqamlardan biridir bu. Azərbaycanın gələcəyini müəyyənləşdirmək üçün səs verənlər arasında onun bütövlüyü uğrunda savaşan oğullar olacaq. Onlardan biri də Ramin Şirinovdur. Müsahibimizin döyüş yolu Füzuli, Qubadlı və Şuşadan keçib. Elə qələbənin tacı olan Şuşa uğrunda da yaralanıb. Elə bir anı idi ki, elə bir yerdə, bir mövqədə durmuşduq ki, biz Şuşa sözünün yanında həmin zamanda düşman artıq qadağan olunmuş silahlardan belə istifadə etdi. Hər bir silahdan istifadə edir ki, bizi sustura, bizi yolumuzdan qaytara, bu yenidən qayda xulyaları ilə. Şuşa bu başa düşmədi ki, 30 ilin səbri bitib, Azərbaycan əsgəri artıq səbir daşası bitibdi. Yəni, şəhid olacaq, yaralanacaq, amma geri dönməyəcək. Məhz dönmədikləri üçün bugün zəfər seçkisini hazırlaşa bilirik. Çünki bizim bugünə dək tək bir məqsədimiz var idi. Bu məqsədə çatmışıq hamımız. Və bundan sonra da tövb olaraq, bir olaraq, mən inanıram ki, hər kəs seçkili iştirak edəcək. Mən inanıram ki, doğru, düzgün qərar verəcək ki, hər bir Azərbaycan vətəndaşı ki, biz kiminlə bu yolu gedə bilərik? Ramin Şirinov və onun timsalında bütün qəhrəman oğullar vətən qarşısında növbəti dəfə borçlarını yerinə yetirəcək. Uğrunda can verməyə hazır olduqları Azərbaycanın gələcəyi üçün səs verəcəklər. Fidan Şakirqızı, Mirəz Mirəlioğlu, Məzahir Mahmudov, AzTV Xəbər.
Rusiyada ölkə ordusu haqqında saxta məlumatlar yayanların və dövlətin təhlükəsinə qarşı yönəlmiş fəaliyyətə ictimai çağırışlar edənlərin əmlakı müsadirə ediləcək. Dövlət Duması plenar iclasda bu haqda qanun layihəsini təsdiqləyib. Sənəd 3-cü oxunuşda qəbul edilib. Qanun layihəsi yanvarın 22-sində Dövlət Dumasının sədri Vyacheslav Volodinin başçılığı etdiyi bir qrup deputat tərəfindən təqdim edilmişdi. Kırım Yarımadasının Sevastopol şəhərinə hava hücumu olub. Həyəcan siqnalından sonra Kırım körpüsündə nəqliyyatın hərəkəti müvəqqəti olaraq bağlanıb. Bu barədə şəhərin qubernatoru Mikhail Razvasayev Telegram kanalında məlumat yayıb və eyni zamanda şəhərdə dəniz, eyni zamanda da quru ictimai nəqliyyatın hərəkəti dayandırılıb. Rusiya Müdafiə Nazirliyinin son məlumatına görə hava hücumundan müdafiə qüvvələri şəhərin səmasındakı hədəfi vurub. Təyin olunmayan hədəfin qalıqlarının Lyubimivka Razvasayev bölgəsindəki boş əraziyə düşdüyü deyilir. Rusiya-Ukrayna müharibəsi yaşayış məntəqələrinə hava hücumları ilə diqqət çəkir və Rusiya qoşunları gecə saatlarında Ukraynaya şahid tipli 20 kamikatsa dronu və 3 ballistik raket atıb. Ukrayna hərbi hava qüvvələrinin məlumatına görə pilotsuz uçuş aparatlarından 14-ü məhv edilib. Xarkov şəhərinə dron hücumu nəticəsində isə 3 nəfər xəsarət alıb. Şəhər merinin məlumatına görə dronun qalıqları 2 çox mərtəbəli binanın pəncərələrini zədələyib. Yaxınlıqdakı avtomobillərə də ciddi ziyan dəyib. Nikolayevdə isə pilotsuz uçuş aparatı ambar və mağazaya düşüb və ərazidə baş verən yanğın nəticəsində mağazanın mühafizəçisi xəsarət alıb. Rusiya ilə Ukrayna arasında növbəti əsir mübadiləsi bu arada həyata keçirilib. Deməli, danışıqlar nəticəsində Ukrayna tərəfi 195 rusiyalı hərbiçini geri qaytarıb. Elə Moskva da Ukrayna tərəfinə eyni sayda 195 ukraynalı hərbiçini təhvil verib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Ukrayna prezidenti Volodimir Zelenski paylaşım edərək 207 nəfərin Rusiya əsirliyindən xilas edildiyini deyib. O, bura hərbiçi və mülki şəxslərin daxil edildiyini vurğulayıb. Zelenski qeyd edib ki, vətənə qayıdanlar yarısı Mariupolun müdafiəçiləridir. Bu, Belqrad vilayətində 74 Ukraynalı hərbi əsrin olduğu iddia olunan İl-76 hərbi nəqliyyat təyyarəsinin havada vurulmasından sonra həyata keçirilən ilk əsir mübadiləsidir. Və bu arada sözü gedən təyyarənin ekspertizasının ilkin nəticələri açıqlanıb. Rusiya mediasının məlumatına görə təyyarə qərb istehsalı olan Zenit raket kompleksi ilə vurulub və bəzi mənbələr söhbətin Patriot sistemindən getdiyini deyir. Rusiyanın Sankt-Peterburq şəhəri üzərində pilotsuz uçuş aparatı vurulub, hava hədəfi S-400 Zenit raket kompleksi ilə zərərsizləşdirilib. Dronun qalıqları neft emalı zavodunun ərazisinə düşüb. Şəhər administrasiyasının məlumatına görə xəsarət alan və dağıntı da yoxdur, amma yerli media müəssisənin bir neçə kəninin zədələndiyini, eyni zamanda yaxınlıqdakı tikililərə və avtomobillərə ziyan dəydiyindən xəbər verir. Dünya Məhkəməsinin İsraillə bağlı hökmündən sonra bütün dövlətlər bu ölkənin Qəzada hərbi əməliyyatlarını maliyyələşdirməyi və onlara yardım etməyi dayandırmağa borçludur. Bu sözləri Cənubi Afrika Respublikasının Xarici İşlər Naziri Naledi Pandur jurnalistlərə açıqlamasında deyib. Xatırladıb ki, Beynəlxalq Məhkəmə İsrailin Qəzza zolağında soyqırım aktlarının qarşısını almaq, iştirak edənləri cəzalandırmaq, anklavda humanitar vəziyyəti yaxşılaşdırmaq üçün bütün mümkün tədbirləri görməsi barədə qərar qəbul edib. Sübutlar Qəzada Fələstin xalqına qarşı soyqırımı baş verdiyinin inandırıcı olduğunu açıq şəkildə göstərir deyə sözlərinə əlavə edib. Fransanın cənginə alan fermer hərəkatı Avropanın bir neçə ölkəsinə də yayılıb və iqlim dəyişikliyi ilə mübarizə çərçivəsində irəli sürülən ekoloji tələblərin onlara baha başa gəldiyinə diqqət çəkən etirazçılar Avropa İttifaqının aqrar siyasətinin səmərsiz olduğunu deyirlər. Avropa İttifaqı liderlərinin sabahki samit ərəfəsində Belçika, Almanya, Fransa, İtaliya, Rumıniya, Macaristan, Polşada fermerlərin traktorlarla aksiyası geniş vüsət alır. İstehsal xərclərinin artması, dövlət dəstəyinin azalması, Rusiya-Ukrayna müharibəsi fonunda enerji, yanacaq və gübrənin bahalaşması, Ukraynadan idxal olunan ucuz taxıl məhsulları və irrigasiya problemləri Avropalı fermerlərin gəlirlərini ciddi şəkildə azaldı. Rumıniya və Polşada Ukraynadan kənd təsərrüfatı məhsulları idxalının qadağan olunması tələb edilir.
Almanya'da ise yanacağın bahalaşmasından şikayetlenen fermerler traktorlarla siyasi partiyaların mənzil qərərgahları karşısında nümayişler keçirdiler. Fransa'da isə həm Avropa İttifaqının təlimatları, həm də hökumətin aqrar siyasətindən yorulan fermerlər ölkə miqyasında yol bağlama aksiyalarını davam etdirirlər. Paytaxt Parisi mühasirəyə almaq üçün traktorlarla magistral yolları bağlayan narazı kütlə Başnazir Gabriel Attal'ın ötən gün ədalətli rəqabətin təmin olunacağı ilə bağlı verdiyi vədlərdən qani olmayıb. 10 ildir ki bu problemlərlə özləşirik, artıq bəsdir. Əminəm ki, digər kiçik biznes sahibləri də bizimlə eyni vəziyyətdədir. İşçi qüvvəsinə dair qaydalardan, ekoloji tələblərdən artıq cana doymuşuq. Hər şeyə dair qaydalardan artıq bezmişik. Bir grup fermer Avropanın ən böyük torpan satış bazarı Rönjinin yolunu bağlamağa çalışıb. Onlardan 18-i polis tərəfindən saxlanılıb. Digər tərəfdən zirehli polis texnikaları magistral yollardan Paris'e daxil olmağa çalışan traktorların qarşısını kəsib. İtaliyada da kənd təsərrüfatı sektorunda yürüdülən siyasətdən narazı olan fermerləri traktorlar müşayiət edir. Son günlər müxtəlif şəhərlərin giriş və çıxışlarında nümayişlər keçirən fermerlərin paytaxt Roma'ya aparan magistral yolu kəsmək cəhdi polisin müdaxiləsi ilə üzləşib. Belçikalı fermerlərdə sənədləşmə işlərinin çox vaxt aparması və artan ekoloji tələblər fonunda gəlirlərinin azalmasından narazıdırlar. Gənc adam üçün kredit götürüb ferma, torpaq almaq mümkün deyil. Mənim bəxtim gətirib ki, ailədən qalan fermam var. Əks halda bu fermada mövcud olmayacaqdır. Bu cür davam etsə, biz heç nə istehsal edə bilməsək, kənd təsərrüfatının sonu, sivilizasiyanın sonu demək olacaq. Nəqliyyatın daha sıx olduğu paytaxt Brüsseldə yolların bir qismini bağlayan etirazçılar bir yandan da şəhər mərkəzində Avropa Parlamentinin qarşısına ağır texnikalar yığaraq üzləşdikləri problemlərə diqqət çəkməyə çalışırlar. Xəzər Əbdüləliyev, Rövşən İlyasov, ASTV Xəbər. Qeyri-sabit hava şəraiti nisbətən sabitləşsə də, dağlıq və dağətəyi rayonlarda qarın yollarda yaratdığı çətinliklər hələ də qalır. Enişli yoxuşlu yollarda yol örtüyünün buz bağlaması nəqliyyat vasitələrinin sürüşmə ehtimalını artırıb. Bəzi yollarda hərəkət çətinləşib, qəzalar baş verib və sürücülərə xəbərdarlıq olunub. Bir neçə bölgədən indi xəbərimiz var. Bakı-Şamaxı yolunun buz bağlaması səhər saatlarında bu yoldan istifadə edən sürücülərə çətin anlar yaşadıb. Şaxtalı hava yolda hərəkəti iflic edib. Yolun buz bağlaması qəzaya səbəb olub. Hadisə zamanı 2 mini avtomobili toqquşub. Qəzadan sonra yola duz qum qarışığının səpilməsinə başlanılıb. Yolların buz bağlaması Qəbələdə də hərəkəti çətinləşdirib. Zəncirvari yol nəqliyyat hadisəsi baş verib. Rayon mərkəzindən Tufandağa gedən yolda 3 mini avtomobili toqquşub. Problemləri aradan qaldırmaq üçün yollar buzdan təmizlənib. Qəbələ İsmailı Şamaxı yolu bu gecə burada qar yox, yağış yağıb və yağışdan sonra yolları buz bağlamışdı. Gördüyünüz kimi yollar açılıb, nəqliyyat vasitələri burada hərəkət edir. Lakin buna baxmayaraq gecə saatlarında yenə də havaların dəyişməsi, şaxtanın olması gözlənilir. Qubada isə bir həftə ərzində 22 yol qəzası qeydə alınıb. Hadisələrin əksəriyyəti məhz yolların buz bağlaması səbəbindən baş verib. Fəsadların daha da artmaması üçün Quba Xınalı, Quba Qonaqkənd və Quba Qusar istiqamətində yollara duz qum qarışığı səpilir. Ancaq rayonun bəzi yollarında buz qatı hündür olduğundan təhlükə hələ də qalır. Aidiyyəti orqanlar təmizliyi, qumlama işlərinə məşğul olub. Yenə də buzu heç nə təsir eləmir də, buz öz müddətini keçirir. Hal-hazırda yollar təmizlənib buzdan, havada istiləşmə gedir. Buna baxmayaraq sürücülər ehtiyatlı olmalıdır. Bölgələrdə müşahidə edilən qeyri-sabit hava şəraitinin nə vaxta qədər davam edəcəyinə gəlincə, axşam bəzi şərq rayonlarında arabir yağıntılı olacağı ehtimal olunur. Şərq küləyi əsəcək, arabir duman olacaq. Havanın temperaturu gündüz 5-9 dərəcə isti, dağlarda isə 0-5 dərəcə şaxta olacağı gözlənilir. Sabah Azərbaycanın bölgələrində hava şəraitinin əsasən yağmursuz, lakin Lənkəran-Astara zonasının bəzi yerlərində arabir yağıntılı olacağı gözlənilir. Gecə bəzi dağlıq rayonlarda yolların buz bağlama ehtimalı var. Odur ki, sürücülərə daha diqqətli olmaq, sürət həddini minimuma endirmək, ara məsafəsini saxlamaq tövsiyə olunur. Vüsal Arifsoy, Orxan Qayıbov, ASTV Xəbər.
Və sonda 051-511-1956 Astıvı Xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə də WhatsApp və Telegramdan bizə məlumat verə bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Xəbərləri izlədiniz. Görüşmə ümidi ilə sağ olun, sağlıqla qalın.